Əziz Azərbaycan xalqı, hər birinizi tarixi zəfər günü münasibətilə təbrik edirik. Bu video çarxımızı, zəfər sevincini bizə yaşadan şəhid müəllimlərimizə həsr edirik. Sözü verirəm 8B sinif şagirdlərinə. Şəhid müəllim Vidadi İsrafilov Daşkəsən Qurbulaq kəndində dünyaya gəlmişdir. Əlinə çənta alıb ilk dəfə parta arxasında əyləşdiyi Qurbulaq kənd məktəbində riyaziyyat müəllimi idi. Vətən müharibəsi zamanı Füzuli Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak etmişdi. Vətən müharibəsinin bitməsinə saatlar qala Şuşa döyüşlərində şəhid olmuşdur. Cəsur döyüşçü, vətən uğrunda medalları ilə təltif olunmuşdur. Allah rəhmət eləsin. Qarabağın azadlığı uğrunda canından keçmiş şəhid müəllim Əhmədzadə Famil Ağaəhmədoğlu 23 sentyabr 1975-ci ildə Bakı şəhər Xətai rayonunda dünyaya göz açmışdır. İbtidai təhsilə 1982-ci ildə Milli qəhrəman Eldar Məmmədov adına 3 saylı məktəb liseyində başlamışdır. Famil məktəbdə ən yaxşı oxuyan şagirdlərdən biri olmuşdur. Orta məktəbi bitirən Famil elə həmin il Bakı Sosial İdarəetmə Politologiya İnstitutunun politologiya ixtisasına qəbul olmuşdur. Müəllim 27 sentyabr 2020-ci ildə Vətən müharibəsinin başlaması ilə könüllü olaraq ordu sıralarına yazılmışdır. O Tərtər rayonunun Taş və Suqovşan kətləri uğrunda qəhrəmancasına döyüşmüş və şəhid olmuşdur. Vətən uğrunda döyüşdə fərqlənməyinə görə, Suqovşanın azad olunmasına görə medalları ilə təltif olunmuşdur. Allah rəhmət eləsin. Emir Qurbanov 1980-ci il 25 avqustda Lənkərəndə anadan olmuşdur. Lənkəran Şahar A. Məhrəmov adına 7 nömrəli tam orta məktəbində gənclərin çağırışı qədərki hazırlığı fənnini tədris etmişdir. Vətən müharibəsində takım komandarı kimi Füzuli, Xocavənd və Qubadlı döyüşlərində iştirak edib, Qubadlı döyüşündə şəhid olmuşdur. Vətən uğrunda Cəbrayilin azad olunması uğrunda Qubadlının azad olunmasına görə medalları ilə təltif olunmuşdur. Qarabağın azadlığı uğrunda canından keçən şəhid müəllim Məmmədov Rəşad Fərməzoğlu 4 sentyabr 1989-cu ildə anadan olmuşdur. 2006-cı ildə tam orta məktəbi bitirən Rəşad müəllim Gəncə Dövlət Universitetinin tarix müəllimliyi ixtisasına qəbul olunmuşdur. 2013-cü ildə Qədəbəy rayon Qoşabulaq kənd tam orta məktəbində tarix müəllimliyi kimi fəaliyyətə başlamışdır. 2018-ci ildə isə müəllimlik fəaliyyətini Gəncə şəhər Mirzə Şəfi Vadi adına 16 nömrəli tam orta məktəbində davam etdirir. 27 sentyabr 2020-ci il tarixində başlanan Vətən müharibəsi döyüşlərinə könüllülük qoşularaq qəhrəmanlıq göstərir. Şəhid müəllim Füzuli, Xocavənd, Qubadlı və Şuş şəhərlərinin azadlığı uğrunda döyüşür. 8 noyabr 2020-ci ildə Şuşanın azadlığı uğrunda şəhid olur. Vətən uğrunda cəsur döyüşçü Şuşanın azad olunmasına görə medalları ilə tərtif olunmuşdur. Allah rəhmət eləsin. Xalid Nəciyev 1992-ci il iyulun 3-də Saatlı şəhərində anadan olub. 1998-2009-cu illərdə Səməd Uğurğun adına 1 nömrəli tam orta məktəbdə təhsilini alıb. 2009-2013-cü illərdə Gəncə Dövlət Universitetində təhsilini alıb. 2017-2018-ci illərdə tarix-coğrafiya müəllimi olaraq çalışıb. 27 sentyabr 2020-ci il Laçının azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət etsin. Lətif Obravan Ömrov 26 avqust 1991-ci ildə Oğuz rayonunun Xaçmaz kəndində anadan olmuşdur. 2008-ci ildə Xaçmaz kəndinin İbrahimov adına tam orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Pedagoji Universitetinin təhsilin təşkili və idarə olunması ixtisasına daxil olmuşdur. Oğuz rayonunun Sincar kənd tam orta məktəbində təşkilatçı müəllim vəzifəsində çalışmışdır. Rəvan müəllim 29 sentyabr 2020-ci ildə Milli Ordu sıralarına qoşulmuşdur. 29 oktyabr tarixində Tank Heleyinə Bateriyanın əsgəri vəzifəsində Füzuli rayonunun 2-ci Mahmudlu kəndinin düşmən işğalından azad edilməsində iştirak edilmiş. 6 noyabr tarixində Rəvan müəllim Şuşanın Daşaltı kəndi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. O, vətən uğrunda
Cəsur döyüşçü öz Şuşanın azad olmasına görə medalları ilə təltif olunmuşdu. Allah rəhmət eləsin. Qarabağın azadlığı uğrunda canından keçmiş şəhid müəllim Müzəffərli Kənan Azəroğlu 1995-ci il 22 dekabr tarixində Gədəböy rayon Çalburun kəndində anadan olmuşdur. 2002-2013-cü illərdə Çalburun kənd tam orta məktəbində təhsil almışdır. 2013-cü ildə orta məktəbi bitirdikdən sonra Sumqayıt Dövlət Universitetində Azərbaycan Dili və Ədəbiyyat Müəllimliyi üzrə ixtisasa qəbul olmuşdur. 2017-ci ildə məktəbi bitirdikdən sonra 2017-2018-ci illərdə hərbi xidmətdə olmuşdur. 2019-cu il 15 sentyabr tarixində Gədəböy rayonu Dəyəqarabulaq kəndində müəllim kimi fəaliyyət göstərmişdir. 7 sentyabr 2020-ci ildə Vətən müharibəsində könüllü şəkildə iştirak etmiş, Zəngilan, Cəbrayıl və Füzuli uğrunda döyüşmüşdür. 27 oktyabr 2020-ci ildə Zəngilanın azad olması uğrunda qəhrəmancasına şəhid olmuşdur. Ölməndən sonra Vətən uğrunda və Füzulinin azad olmasına görə medalları ilə təltif edilmişdir. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Elxan Rızaev 1994-cü ildə aprelin 15-də Sabirabad rayonunun Qəzli kəndində anadan olub. 2017-ci ildə Qəzli kəndi tam orta məktəbində müəllimlik fəaliyyətinə başlayıb. Vətən müharibəsi zamanı Cəbrayıl və Qubadlı uğrunda gedən döyüşlərdə iştirak etmişdi. Cəsur döyüşümüz Qubadlı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Ölümündən sonra Vətən uğrunda Cəbrayılın azad olmasına görə, Qubadlının azad olmasına görə medalları ilə təltif edilmişdi. Allah şəhidlərimizə rəhmət eləsin. Turan Rəhimov 1933-cü ilin yanvarın 1-də Cəlilabad rayonu Söyüdlü kəndində anadan olmuşdur. 1999-2003-cü illərdə Söyüdlü kənd tam orta məktəbində, 2003-2008-ci illərdə Buğal kənd tam orta məktəbində, 2008-2010-cu illərdə Cəlilabad şəhərində 1 nömrəli tam orta məktəbində təhsil alıb. 2010-2014-cü illərdə Lənqəran Dövlət Üniversitetində kimya-biyoloji ixtisası üzrə təhsil alıb. 2016-cı ildən müəllim olaraq çalışırdı. 27 sentyabr 2020-ci ildə başlanan Vətən müharibəsi zamanı Cəbrayıl və Qubadlının azadlığı uğrunda gedən döyüşlər zamanı savaşıb. Turan Rəhimov 10 oktyabr 22-sində Qubadlı döyüşlər zamanı şəhid olub. Vətən uğrunda Cəbrayılın azad olmasına görə və Qubadlının azad olmasına görə medallar ilə təltif olunmuşdur. Ailəli idi, bir oğlu yadigar qaldı. Allah rəhmət eləsin. Tiram Hüseyinli 1977-ci il aprelin 17-sində Lənkəran şəhərində anadan olmuşdur. 1984-94-cü illərdə Lənkəran şəhərində Kazımbəyov adına 6 saylı tam orta məktəbdə təhsil almışdır. Daha sonra da 1994-98-ci illərdə Nəsrəddin Tusi adına Azərbaycan Pedagoji İnstitutunda ali təhsil almışdır. 2002-ci ildən başlayaraq Lənkəran şəhərində Kazımbəyov adına 6 saylı tam orta məktəbdə müəllim kimi fəaliyyətə başlamışdır. 7 sentyabr 2020-ci ildə başlanan Vətən müharibəsində Cəbrayıl və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Etiram Hüseyinli 21 oktyabr Qubadlı uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medallar ilə təltif edilmişdir. Ailəli idi, bir oğlu yadigar qaldı. Allah rəhmət eləsin. Elvin İmamiliyev 1989-cu il mayın 9-da Axtapar rayonunun Qırılı kəndində anadan olub. 1995-2006-cı illərdə Əliyev adına Qırılı kənd tam orta məktəbini 2006-2010-cu illərdə Azərbaycan Dili Universitetində xarici dil müəllimliyi ixtisası üzrə ali təhsil alıb. 2012-ci ildə müəllimlərə işə qəbulu üzrə imtahanın nəticələrinin əsasında orta təhsil aldığı Axtapar rayon Qırılı kənd tam orta məktəbində müəllim olaraq fəaliyyətə başlamışdır. 2019-cu ildə isə direkt olan işə qəbulu üzrə müsabiqədə iştirak edib və yüksək bal toplayaraq Axtapar şəhəri 1 nömrəli tam orta məktəbə direktor təyin edilib. Rayonun ən gənc məktəb direktoru olaraq tanınırdı. 27 sentyabr 2020-ci ildə başlayan Vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl və Şuşanın azadlığı uğrunda gedən döyüşlərə könüllü iştirak edib. Noyabrın 9-da Şuşa şəhəri qəhrəmancasına şəhid olub. Vətən uğrunda Şuşana azad olması görə medalları təltif olunub. İki ailəli idi, iki oğlum vətənə əmanətdir. Allah rəhmət eləsin. Rabil İsmailov 1980-ci il fevralın 12-sində Gəncə şəhərindən anadan olub.
1987-1997-ci illərdə Mikail Müşfiq adına 14 nömrəli tam orta məktəbində təhsil alıb. 1997-2001-ci illərdə Bakı Dövlət Universitetində tədbiqi riyaziyyat üzrə ali təhsil alıb. 2002-2003-cü illərdə isə Gəncə Dövlət Universitetində riyaziyyat üzrə magistr dərəcəsi üzrə təhsil alıb. 2017-ci ildə Mikail Müşfiq adına 14 nömrəli tam orta məktəbində riyaziyyat müəllimi olaraq çalışdı. 27 sentyabr 2020-ci ildə başlanan Vətən müharibəsi zamanı Cəbrayılın, Füzulinin, Xacavəndin azadlığı uğrunda gedən döyüşlərdə savaşmış Rabil İsmailov noyabrın 3-də Xacavəndin döyüşləri zamanı şəhid olub. Füzulinin, Cəbrayılın, Xacavəndin azad olunmasına görə mədəllə tətib edilmişdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid müəllim Elgün Quliyev 1992-ci il 17 sentyabr tarixində Şamaxı rayonunun Göylər kəndində anadan olmuşdur. Sumqayıt Dövlət Universitetinin tarix fakültəsini bitirib, Lerik rayonunun Sors kəndində müəllim kimi fəaliyyətə başlamışdır. Vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmiş və həmin yerdə qəhrəmancasına şəhid olmuşdur. Ölməndən sonra vətən uğrunda və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilmişdir. Allah rəhmət eləsin. Əbdül Quliyev 1972-ci ildə Beyləqan rayonun Xəzəkənd kəndində dünyaya gəlib, elə bu kəndin məktəbində gənclərin çağırışa qədərki hazırlığı fənnini tədris edirdi. O, Füzuli, Cəbrayıl, Qubadlı, Hadrut və Şuşa uğrunda gedən döyüşlərdə iştirak edib. Şuşakənd istiqamətində gedilən döyüşlərdə zabit yoldaşına kömək etmək istəyərkən, düşmən snayperindən açılan atəşlə şəhid olur. Vətən uğrunda Şuşanın azad olunmasına görə medallar ilə təltif olunur. Allah bütün şəhidlərimizə rəhmət etsin. Vüqar Vəliyev 22 oktyabr 1995-ci ildə Ağdam rayonunun Zalar kəndində dünyaya gəlib. Ağdam rayonunun 18 nömrəli tam orta məktəbində idman müəllimi idi. Vətən müharibəsi zamanı Suqovşan qəsəbəsi istiqamətində gedən döyüşlərdə vuruşmuş, elə bu döyüşlərdən birində şəhidlik zirvəsinə ucalmışdır. Vətən uğrunda Suqovşanın azad olunmasına görə medalla təltif olunmuşdur. Qarabağın azadlığı uğrunda canından keçən şəhid müəllim Ömərov Qoşqar Səxavətoğlu 9 fevral 1994-cü ildə Kürdəmir rayonunun Qarasu kəndində müəllim ailəsində anadan olmuşdu. 2011-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin İnformatika Riyaziyyat Fakültəsindən daxil olmuşdu. 2018-ci ildə Masadır kənd 5 nömrəli tam orta məktəbdə riyaziyyat müəllimi kimi pedagoji fəaliyyətə başlamışdı. 21 sentyabr 2020-ci ildə vətənin çağırışına qoşularaq ordu sıralarına daxil olmuşdu. 27 sentyabrda Füzuli cəbhəsində müharibəyə qatılmış, döyüşlərdə xüsusi fəallığı və igidliyi ilə seçilərək kəşfiyyat bölüyünə daxil edilmişdi. Bir sıra yüksəkliklər uğrunda gedən döyüşlərdə iştirak etmişdi. Noyabrın 4-də Şuşanın Daşaltı kəndinin ətrafında gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Vətən uğrunda Şuşanın azad olmasına görə, Füzulinin azad olmasına görə, Xocavəndin azad olmasına görə medalları ilə təltif olmuşdu. Allah rəhmət eləsin.